Evdə nə işlem görebildik ki, boğaz ağrısına iyi gelsin və keçməyen bu öskürüklər bizim vücudumuzdan keçsin. Bu videoda bəzi bitki təriflər söyləyəcəm ki, bunu uygulama ilə eləyə bilərsiniz vücudunuzda boğaz ağrısını və bəzi keçməyen öskürükləri keçirməsinə sizə çox yardımcı olsun. Sevgili canlarım, çox zaman bizim boğaz ağrılarımız və hətta bu öskürüklər Bizim bu eee geniz akıntılarımızdan kaynaklıdır. Evet, bu geniz akıntıları gelir eee bizim boğazımıza ve bademciliğimize ve sebep olur ki bizim boğazımızda ağrı yapsın ya kesin bizim akciğerimize ve çok bu öskürmelere sebep olsun. Genel tıpın bakışından belki 150 İnsan vücudunda hastalık bunlara denilir nezle ve zukamdan kaynaklanır. Evet, bizim vücudumuzda buharatı olur ki bunlar gelirüste, bunlar soyuldukça gerek bizim burnumuzdan tökülür dışarıya. Bazen maalesef tökülmür dışarıya. Bu yeniden gedir bizim vücudumuza ve şun bu vücudumuzun fazla bir maddesidir, toksinidir. Bu yeniden vücudumuza yenende eleyebilir bizim vücudumuzda ciddi sıkıntılar yararsın. Ki bu sıkıntıların biri boğaz ağrıları ve özgürlüklerdi. Bunları önleme için geleneksel tebbin bazı çözümleri var ki çok işimize yarar. En iyi çözüm evvel adımda burnumuzu ve sinuslarımızı temizlemekti. Bunun için mizacıza uygun Doal bitki yağları burnunuza tökün. Ta sizin burun kısmında tıkanıklıklar olsa, onlar açılsın. Ta bu mukuslar hamısı tökülsün dışarıya. Bunlar içeriye getsə, sən nə qəd antibiyotiklə kullansan, ayrı bitki ilaçlarda kullansan, təzəman ki bular gedirsən boğazına və ağzına, mələsə Sen hem öskürüyeceksen hem boğaz ağrın olacak. Evet ağır bir antibiyotikler ya ağrı kesiciler kullansan geçeri bir fayda görürsen ama istesen bu geçe mutlaka lazımdı ki sen sinuslarını temizleyesen ve solunum sistemini e, çok bu virüslerden, mikroplardan temizleyesen. Zamanı ki bu mukuslar bizim sinuslarımızda kalır orada bazı virüsler, kötü mikroplar ve Bakteriyələr orada yavaş-yavaş doğub, törüyüb çoxalır və bizim vücudumuzda sıxıntı yaradırlar. Hətta bu korona dövründə də bu koronaviruslar əvvəl gəlirdi insanın burunundan gəlib sinuslarında otururdu, o mukuslardan bəsnənib doğub, törüyüb çoxalırdı. Ondan sonra vücuda həmlə edib və bizim vücudumuzda xəstəlik yaradardı. Bəs biz burnumuzun ə e, hara yollarının açmasına mutlaka görə diqqətimiz ola və çalışaq ki hər zaman onları təmiz tutaq və bəzən bizacımızda uyğun bəzi yağları burnumuza damlatmaqla bu toksinləri vücudumuzdan dışəriyə ataq. Birinci yol. İkinci yolumuz budur ki, çalışın hər axşam dişizə fırça vuranından sonra biraz karbonat, kaya duzu və qaynayıb ılıqlanmış suyu qarışdırın. Boğazınızda qarqara yapın və ağzınızı da onla yuyun. Və o şəkildə ağız azı acı acı uyun. O səbəb olacaq ki, sizin ağızınızın mühiti alkalol olsun və asidik halətdən çıxsın. Asidik iklimdə mikroblar, viruslar və çox bizim vücudumuza zərər yapan maddələr rahat doğub-türüyüb çoxalarlar və bizim vücudumuzda sıxıntı yaradarlar. Bəs sen bu işi görməklə həm boğazını alkalili yapacaqsan, həm ağzını alkalili yapacaqsan və orada da virusların doğub törüyüb çoxalmasına fürsət verməyəcəksən. 3-cü yol bu ola bilər ki, məsələn, eee siz 1 kilo doğal balın içinə 200 gram çörəy otunu ütük tökəsiniz. 1 eee 50 gram zəncəfil Tozunu dökersiniz. 50 gram tarçın, ama seylan tarçını ve 50 gram da safranı töküp hamur şeklinde yaparsınız. Güzel bir macun olur. Günde 2 çay kaşığı, 3 çay kaşığı bunu yemek sizin akciğerinize ve boğaz ağrılarınıza çok müthiş faydalar olur. Bu söylediğim bitkiler Zəmani ki baldan qarışırlar, çox güclü bir antioksidan olurlar ki, həm bizim bağışıklık sistemimizi gücləndirirlər, və həm bizim vücudumuzda çox iltihabları və toksinləri atmaqda bizim vücudumuza çox yardımcı olurlar. Bir ayrı kürkü ona diqqət edəcəksiniz, nanə ilə kekikdir. Evet, nanə ilə kekiki birbərdənmlə və gündə 2 bardaq 3 bardaq bunu için. Bu boğaz ağrılarına və ağciyərzdən infeksiyonları atmaqda, qurutmaqda sizə çox-çox köməkçi çox olur. Bəs həm bunun çayını dəmliyin için, həm bol-bol sorbalar bol yapın və sorbalarınızın içinə bol-bol nənə və kəpik tökün. Bundan çox fayda alacaqsınız. Hətta bəzi bu sorbalar qəpərsiniz nənə və kəpikdən əlavə onun içinə soğan tökmək də sizin ağciyərzdən Çox toksinləri atmaqda sizə çox yardımcı olur, hətta sizin sindirim sisteminizə də çox fayda sağlar. Bu söylədim şəkildə çorba yapmaq sizin bağırsağda probiotiklərinizi də iyice bəslər. Sizin e, bağırsağınızın tapıqlarını da iyi e, onlara oxşar və onları sağlamlıqlı tutar və zamanı ki sənin bucudunda sindirim sistemin xüsusilə probiyotikler ve papilalar sağlıklı oldu. Sen otomatik sağlıklı olacaksan. İnsan o zaman hasta olur ki insanın sındırım sisteminde papilaları ve probiyotikleri hasar görür. Evet bunlar hasar görende de bizim vücudumuzdan toksinleri koruyabilmiyor. Bizim vücudumuzda yeteri yeterli vitamin mineraller emilmiyor. Ya bizim bağırsaklarımızdan sızmalar olur. Məsələ budur ki, ciddi xəstəliklərə muxtela olaq. Bəs istəsək, ağciyərimiz sağlam olsun, boğazımız sağlam olsun və tam vücudumuz sağlam olsun, mütləq sindirim sistemimizə çox ciddi diqqət edəcəyik. Sevgili canlarım, bir də anda ayrı kürsülərim ki, bu da Hem bağışıklık sistemini çok güçlendirir hem az yerden çok toksinleri atar ve hatta insanın cismi ve cinsel gücünün de artırmasına çok yardımcı olur. Bu da bu şekli dedi ki soğanı rendeleyin ya robottan kesirin, onu süzgeçten suyunu sıkın e, suyunu alın ve kendi miktarıdan doğal balınan karıştırın ve günde 3 yemek kaşığı bunu yiyin. Bu da ağciyər sıxıntılarına müthiş faydaları olur. Antiflanzalara çox-çox yiyə gələ bilər. Eee, soyuq alqınlığına çox yiyə gələ bilər. Asma çox-çox yiyə gələ bilər. Çox öskürüklərə və boğaz ağrılarına müthiş faydaları ola bilər. Bir ayrı tərif, yenə sizə nənə və kekikdən söyləyim. Bir çay bardağının yarısı Kekik və nananın dəmlənmişi olsun. Süzgəcdən keçirdin tökününə yarısına da doğal bal qarışdırın və bunu gündə bir bardağı üç qismə bölün və üç qismidə için. Bu da sizə çox-çox köməkçi olacaq. Həm bağışıklık sisteminizi gücləndirəcək, həm də sizin ağciyərinizi və boğazınızı qorumaqdan sizə çox-çox köməkçi olacaq. İstəsəz onun içinə biraz da Taze limon suyu damlatabilirsiniz. Bunlardan elave eliye bilirsiniz dışarıdan bazı yağları ağız yerinin üstüne hem önlen hem arkadan masaj yapma anda bozuduza fayda getirersiniz. Eleyebilirsiniz. bilirsiniz susam yağı'nın, çöroiyotu yağı ve hindustan cevizi yağını beraber karıştırarsınız hem ağız yer bölgesine boynuza boğazıza ve Sırtıza iyice masaj verirsiniz. İyice masaj verenden sonra bunu e, sıcak tutmak size çok çok yardımcı olacak. Eğer siz bu masajı yapandan sonra bir tane gelip ya bağını nana çayını içmek de ya onu buhur vermek de size daha çok etkisi olacak ve daha çok faydası olacak. Eğer ateşli kupalar da başarırsınız eleyebilirsiniz ki e, birkaç siyansı da e belizden sırtızdan ateşli kupa yaparsanız ama e, evizde başarmasaz mutlaka bir uzman doktorun yanına gidin. O size bunu uygulasın ki inşallah daha çok etkisini ve faydasını görelsiniz. Umarım ki sağlığınıza her zaman dikkat edersiniz. Ta her zaman sağlıklı ve mutlu kalasınız. Hoşça kalın.